Sonra Yahudi başçıları İsa'nı Qayafanın yanından vali sarayına apardılar. Səhər açılırdı. Amma özləri vali sarayına girmədilər ki, murdar olmasınlar və Pasxa yeməyini yeyə bilsinlər. Ona görə də Pilat bayıra, onların yanına çıxıb dedi. Bu adamı nədə ittiham eləyirsiniz? Onlar Pilata cavab verdi. Əgər bu adam cinayətkar olmasaydı, onu sənə təslim eləməzdik. Pilat onlara dedi. Onu siz götürüb öz qanununuza görə mühakimə eləyin. Yahudi başçıları Pilata dedi. Bizim heç kəsə edam eləməyə icazəmiz yoxdur. Onlar belə dedi ki, İsa'nın necə bir ölümlə öləcəyinə işarə eləyərək söylədiyi söz yerinə yetsin. Pilat yenə vali sarayına girdi. İsa'nı çağırıb ona dedi. Yahudilərin padişahı sənsən? İsa cavab verdi. Sən bunu özündən mi söyləyirsən? Yoxsa başqaları sənə mənim barəmdə danışdı? Pilat dedi. Məyər mən Yahudiyəm? Səni öz millətin və başçı kahinlər mənə təslim elədi. Söylə, nə eləmsən? İsa cavab verdi. Mənim padişahlığım bu dünyadan deyil. Əgər mənim padişahlığım bu dünyadan olsaydı, xidmətçilərim Yahudi başçılarına təslim edilməməyim üçün döyüşərdi. Amma indi mənim padişahlığım buradan deyil. Pilat ona dedi. Demək, sən padişahsan? İsa cavab verdi. Sənin dediyin kimi mən padişahım. Mən həqiqət barədə şəhadət etmək üçün doğulub dünyaya gəldim. Həqiqətdən olan hər kəs mənim səsimə qulaq asar. Pilat ona, Həqiqət nədir? Dedi. Bunu deyəndən sonra yenə bayra, Yahudilərin yanına çıxıb onlara dedi. Mən onda heç bir təqsir görmürəm. Axı sizdə bir adətdir ki, Pasxa zamanı mən sizin üçün bir nəfəri azad eləyirəm. İndi istəyirsinizsə, sizin üçün Yahudilərin padişahını azad eləyin. Bunun cavabında onlar yenə bağırıb dedi. Bu adamı yox, Barabbanı azad elə. Barabba isə bir quldur idi.